Salam kanalımın əziz izləyiciləri. Bugün Xırdalan şəhərində Heydər Parkının yanında apartmanda 6 mərtəbənin 5-ci mərtəbəsində belə bir gözəl mənzilimiz satışa çıxıb. Mənzilimizin sahəsi 71 kvadratdır və burada sağ tərəfdə gözəl bir mətbəx düzəldilib. Amerikan tipli bir mətbəxdir, gözəldir. Çox gözəl zövqlə təmir olunub. Və keçirik digər otaqlara. Və buradan gördüyünüz balaca bir otaq. Bu birinci otaqdır. Burada gördüyünüz gizli işıq, köməkçi pəncərə. Və keçirik sağ tərəfimizdə belə bir sanqovşaq. Tam hazır vəziyyətdə. Bir qalır aksesuarların quraşdırmağı. Kombi sistemi çəkilibdir. Və bu da ikinci otaq, zaldır. Böyük bir zalımız var, işıqlı, gizli işıq bunda da quraşdırılıbdır. Televizor üçün yer qoyulub, düzəldilib, çox gözəl. Binanın həyətində park eləməyə əlverişli şərait var. Evin yaxınlığında məktəb var, 1 nömrəli məktəb, 2 nömrəli, 9 nömrəli, bizim market, supermarketlərdən Araz market. Və buradan da gördüyünüz kimi balkondur. Və buradan da çıxmaq olur, böyük zaldan da keçmək olur, qonaq balkona və o böyük otaqdan da keçmək olur. Mən sizə o böyük otaqdan yolu göstərəcəm. Və bu da gördüyünüz 3-cü otaq. Çox gözəl zövqlə işlənilib, aböylər çox gözəl seçilibdir. Hər bir otağa, yəni işıqlıdır. Və bu da həmin balkon. Gördüyünüz kimi kombi sistemi çəkilibdir, hazır vəziyyətdədir. Və bu da gördüyünüz Heydər Parkının tərəfinə gedən yol. Qiyməti 67.000 manat. Son qiyməti 71 kvadratdır. Xahiş edirəm kanalıma abunə olub like düyməsi vurmağı unutmayın. Sağ olun.